ekskluziv olarak Silent As saytı için. Nizat Qaranurlu Production təqdim edir. Yoxdur çarən eyliyim, necə sevirəm söyleyim, kimə inanım yar deyim. Mən indi səndən sonra yoxdur çarən eyliyim, necə sevirəm söyleyim, kimə inanım yar deyim. Mən indi səndən sonra qayıtmağını gözlüyüm, saatlarını izleyim, söylə kimə yar deyim. Mən indi səndən sonra qayıtmağını gözlüyüm, saatlarını izleyim, söylə kimə yar deyim. Mən indi səndən sonra Silent As. Danışmıram, gülmürəm, dərdi şərik bölmürəm, neyniyəcəm bilmirəm. Mən indi səndən sonra danışmıram, gülmürəm, dərdi şərik bölmürəm, neyniyəcəm bilmirəm. Mən indi səndən sonra qayıtmağını gözlüyüm, saatlarını izleyim, söylə kimə yar deyim. Mən indi səndən sonra qayıtmağını gözlüyüm, saatlarını izleyim, söylə kimə yar deyim. Mən indi səndən sonra görüşünə gəlmərəm, inan ürəyimi vermərəm, bir özgəsini sevmərəm. Mən indi səndən sonra daha görüşünə gəlmərəm, inan ürəyimi vermərəm, bir özgəsini sevmərəm. Mən indi səndən sonra qayıtmağını gözlüyüm, saatlarını izleyim, söylə kimə yar deyim. Mən indi səndən sonra qayıtmağını gözlüyüm, saatlarını izleyim, söylə kimə yar deyim. Mən indi səndən sonra kim desə, biri də görüş istəsə, inanmaram heç kəsə. Mən indi səndən sonra səni sevirəm kim desə, biri də görüş istəsə, inanmaram heç kəsə. Mən indi səndən sonra qayıtmağını gözlüyüm, saatlarını izleyim, söylə kimə yar deyim. Mən indi səndən sonra qayıtmağını gözlüyüm, saatlarını izleyim, söylə kimə yar deyim. Mən indi səndən sonra İskinim var, üzdü məni intizar, yaşamaq istəmir.